ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد فإن أصدق الحديث كتاب الله وخير الهدى هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار عزيزي kardeşlerim her şeyden önce Allah'tan korkmanızı ve tekvalı olmanızı tövsiye ederim. Allah Subhanahu taala Kur'an-ı Kerim'de buyurur: "Ve ma halaktul cinne vel insa illa liyabudun." Ben cinleri ve insanları ancak bana ibadet etsinler diye yarattım. Bu ayet açık aydın onu gösterir ki Allah Subhanahu taala mahlukatı yalnız ona ibadet etmek için yaratmıştır. Demek ki insanların ve cinlerin yaratılışında esas gaye onun Allah'a ibadet etmektir. İbadetin ise müxtəlif növləri vardır. Bu ibadetlerden elələri vardır ki, onu yerine yetirmek fərzdir. Məsələn, namaz, oruc, zekat vs. bu kimi ibadetler. Həmçinin bu ibadetlerden elələri de vardır ki, onu yerine yetirmek müstəhəbdir. Məsələn, sədəqə və ya müstəhəb namazlar ve bu kimi ibadetler. Lakin bu ibadetlerden elələri de vardır ki, onu yerine getirmek bir kısım insanlara fərz olduğu halda diğer bir kısım insanlara fərz değildir. Yalnız bir kısım insanlara fərzdir. Məsələn, oruç. Bu ibadet oruç tutmağı bacarmayan yaşlı insanlar için fərz değildir. Ama bunun əvəzində onlar fidye vermelidir, kasıbları yedirmelidir. Veya zekat. İbadetin bu növü kasıb müsəlmanlar üçün fərz deyildir. Bu yalnız varlıkların yerine getireceği bir ibadettir. Bugün size bu növ ibadetlerin biri barisinde danışacağım. Bu İslam dininin 5 rükünlerinden biri sayılan zekattır. Zekat İslam dininin 3. temeli sayılır. İslam'ın rükünü ve temeli deyildikdə isə elə başa düşülməlidir ki, bu temellerden biri olmadan İslam dinini tesevvür eləmək mümkün değildir. Necə ki, heç bir binanı temelsiz tesevvür etmək mümkün olmadığı kimi, İslam dini de bu temellerden biri olmadan tesevvür etmək mümkün değildir. Temali olmayan bina uçduğu kimi, temellerinden biri olmayan İslam dini de həqiqi sayılmır. Odur ki, demek İslam'ın 5 rükündən biri olmazsa bu həqiqi İslam sayılmır. İbn Ömer radıyallahu anh rivayet edir ki, Peygamber sallallahu aleyhi ve sellem demiştir, İslam 5 esas üzerinde kurulmuştur. 5 temel üzerinde kurulmuştur. Allah'tan başka ibadete hakkı olan mabudun olmadığına ve Muhammed'in Allah'ın kulu ve elçisi olduğuna şahidlik etmek, namaz kılmak, zekat vermek, hac etmek ve Ramazan orucunu tutmak. Bu hadisten görünür ki, İslam dini bu 5 temel üzerinde kurulmuştur. Demek ki, özünü Müslüman adlandıran her bir şəxs öz İslamını bu 5 temel üzerinde kurmalıdır. Həmçinin heç bir Müslüman bu 5 temel arasında fərq koymamalıdır. Necə ki, Peygamber sallallahu aleyhi ve sellemin sahabeleri bu temeller arasında heç bir fərq koymamıştır. Ebu Bekir radiyallahu anhu zekatla İslam'ın diğer rükünlerini birbirinden ayıran insanlara karşı vuruşmuştur. Peygamber sallallahu aleyhi ve sellem vefat ettikten ve Ebu Bekir radıyallahu anh halife seçildikten sonra insanların bir kısmı zekat vermekten boyun kasırdılar. Bu zaman Ebu Bekir radıyallahu anh onlara karşı vuruşmak için koşun hazırladı. Belə olduqda Ömer radıyallahu anh Ebu Bekir'e dedi: "Axı sen namaz kılan
insanlara karşı necə döyüşə bilərsən? Abu Bəkr radiyallahu anh ona belə cavab verdi. Vallahi, mən namazı zəkatdan ayıran, yəni namaz qılıb zəkat vermək istəməyən hər kəslə vuruşacağam. Çünki zəkat malın haqqıdır. Belə olduqda Ömər radiyallahu anh dedi, vallahi, bu Allahın Əbu Bəkrin qəlbinə saldığı doğru fikirdən başqa bir şey deyildi. Mən başa düşdüm ki, o haqdır. Əbu Bəkr radiyallahu anh o haqdır. Əziz qardaşlarım, İslamın bu 5 rüknünün vacibliyi insanlara nisbətdə dəyişilir. Şəhadət kəlməsi hər bir insana vacibdir. Hər bir müsəlmana vacibdir şəhadət kəlməsi. Namaz isə həddi buluğa çatmış, ağlı başında olan müsəlmana vacibdir. Zəkat isə yalnız varlı müsəlmanlara vacibdir, kasıblara vacib deyildir. Ramazan orucuna gəldikdə isə o həddi buluğa çatmış, ağlı başında olan, oruc tutmağa qadir olan müsəlmanlara vacibdir. Həcc ziyarəti isə yoluna gücü çatan müsəlmanlara vacibdir. Demək, ibadətləri fərzlik baxımından bu cür müəyyən etmək Allah subhanahu teala'nın hikmətlərindəndir. Həmçinin Allah subhanahu teala'nın insanların bir qisminə bol-bol ruzilər verməsi, digər bir qisminə isə az ruzi verməsi Allahın hikmətindəndir. Allah subhanahu teala Quran-ı Kerimdə buyurur, قُلْ اِنَّ رَبِّي يَبْسُدُ الرِّزْقَ لِمَنْ يَشَاءُ وَيَقْدِرِ وَلَكِنَّ أَكْثَرَ النَّاسِ لَا يَعْلَمُونَ De, həqiqətən Rəbbim istədiyinin ruzisini bol edər, istədiyinkini isə azaldar. Lakin insanların çoxu bunu bilmirlər. İnsanların çoxu bilmir ki, Allah subhanahu teala istədiyinə ruzi verməklə, ona çox ruzi verməklə onu sınağa çəkir. Bəzilərini isə kasıblıqla sınağa çəkir. Və insanların əksəriyyəti bunu bilmirlər. Ayədən göründüyü kimi insanların əksəriyyəti özlərinə verilən ruzinin Allah tərəfindən bir sınaq olduğunu bilmirlər. Ayə həm də onu göstərir ki, Allah subhanahu teala bəzilərini onlara bol-bol nemətlər verməklə sınağa çəkir. Bəzilərini isə kasıblıqla, yəni az ruzi verməklə sınağa çəkir. Çünki Allah subhanahu teala hər bir kəsi onun özündən daha yaxşı tanıyır, daha yaxşı bilir. Allah subhanahu teala ən böyük hikmət sahibidir və hər şeyi biləndir. Allah subhanahu teala insanları sınağa çəkmək barəsində Quran-ı Kərimdə belə buyurur. فَأَمَّا الْاِنْسَانُ اِذَا مَبْتَلَاهُ رَبُّهُ فَأَكْرَمَهُ وَنَعَمَهُ فَيَقُولُ رَبِّي أَكْرَمًا وَأَمَّا اِذَا مَبْتَلَاهُ فَقَدَرَ عَلَيْهِ رِزْقَهُ فَيَقُولُ رَبِّي أَهَانًا İnsana gəlincə, Rəbbi onu sınayıb ehtiram göstərərsə və ona nimət verərsə, Rəbbim mənə ehtiram göstərdi deyə, amma onu sınamaq üçün ruzisini azaldarsa, Rəbbim mənə alçaltdı deyə. Xeyr, bu belə deyildir. Bu ayı açıq aydın ona dəlalət edir ki, Allah subhanahu teala insanlara ruzi verməklə onları sınağa çəkir. Həmin insanlardan elələri olur ki, özlərinə verilən bu ruzinin haqqını ödəyir, elələri də olur ki, həmin ruzinin haqqını ödəmirlər. Demək, istər kafir olsun, istər də müsəlman olsun, Allah subhanahu teala hər bir kəsə ruzi verir və bu ruzi vasitəsilə onları sınağa çəkir. Odur ki, Allah subhanahu teala'nın kafirlərə bol-bol ruzi verməsi sizi təəccübləndirməsin. Bu, onlar üçün bir sınaqdır. Allah subhanahu teala kafirlər barəsində Quran-ı Kərimdə buyurur, فَلَا تُعْجِبْكَ أَمْوَالُهُمْ وَلَا أَوْلَادُهُمْ اِنَّمَا يُرِيدُ اللّٰهُ لِيُعَذِّبَهُمْ بِهَا فِي الْحَيَاةِ الدُّنْيَا وَتَزْحَقَ أَنْفُسُهُمْ وَهُمْ كَافِرُونَ Onların ne malları ne de evladları seni heyretlendirmesin. Allah bunlarla dünya hayatında onlara azap vermek ve onların canlarının kafir oldukları halde çıkarmak isteyir. Demek ki Allah subhanahu teala mal dövlət verirse və həmin şəxs, həmin o mal dövlətin, var dövlətin haqqını ödəməzsə, həmin şəxsin halı, bax, ayədə qeyd olunan kafirlərin halına bənzəyir. Odur ki, hər bir müsəlman özünə verilən var dövlətin haqqını ödəməlidir. Bu var dövlətin haqqı isə zəkatdır. Demək, hər bir müsəlman Allahın əmr etdiyi zəkatı verməlidir. Malının haqqını verməlidir. O haqq ki, onun sayılmır. Əgər Allah subhanahu teala sənə var dövlət verərsə, sənin oradan çıxaracağın zəkatın miqdarı, o sənin sayılmır. Başqasının haqqıdır. Sən onu çıxarmarsansa, mənimsəyərsənsə,
başkasının hakkını yemiş sayılırsan. Allah Subhanahu taala Kur'an-ı Kerim'de buyurur: "Vellezine fi amwalihim hakkun ma'lum lis-sail ve mahrum." O kişiler ki onların mallarında malum bir hak vardır. Dilenen ve haya edip dilenmeyen miskinler için. Demeli o senin malında olan haklar həmin şəxslər üçündür, kasıblar, miskinlər üçündür. Sən onu mənimsəyərsənsə, artıq onların malını mənimsəmiş sayılırsan. Yəni, zəkat verməzsənsə, malının, onların haqqını mənimsəmiş sayılırsan. Bütün bunlar onu göstərir ki, zəkat hər bir varlı müsəlmana vacibdir. Hətta bu adam, körpə uşaq və ya məcnun olsa belə, əgər onun varislərindən zəkata düşəcək miqdarda ona pul qalıbsa, nəsə bir miras qalıbsa, həmin o uşağı və ya məcnunu himayəsində saxlayan həmin şəxs o uşağın və məcnunun malından zəkatını verməlidir. O zəkatı verməlidir. Baxmayaraq ki, həmin uşağın malıdır və o uşaqdır və ya məcnundur, o malın zəkatını verməlidir. Çünki zəkat malın haqqıdır, insanın yox. Zəkat verməyən vacib olmasına dair, yəni fərz olmasına dair digər ayə və hədislər də mövcuddur. Allah Subhanahu taala Quran-ı Kerimdə buyurur: "Ve aqimus salata ve atuz zakata ve ma tuqaddimu li anfusikum min khayrin tajiduhu indallahi. İnallaha bima ta'maluna basir." Namaz qılın, zəkat verin. Qabaqcadan özünüz üçün nə xeyir hazırlasanız, onun əvəzini Allahın yanında tapacaqsınız. Şübhəsiz ki Allah nə etdiklərinizi görür. Başqa bir ayədə Allah Subhanahu taala buyurur: "Xuz min amwalihim sadaqatan tutahhiruhum və tüzəqqihum bihə." Onların mallarından sədəqə götür ki, bununla onları parç edib təmizə çıxarasan. İbn Abbas radiyallahu rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Muaz ibn-i Cəbəli Yəmənə göndərərkən demişdir, onları Allahdan başqa məbudun olmadığını və mənim Allahın elçisi olduğumu qəbul etməyə dəvət et. Əgər bunu qəbul etsələr, onlara bildir ki, Allah onlara gecə və gündüz 5 vaxt namaz qılmağı buyurmuşdur. Bunu da qəbul etsələr, onlara bildir ki, Allah onlara müsəlmanlar mallarından zəkat verməyi, dövlətlərindən götürüb kasıblara paylamağı vacib buyurmuşdur. Qeyd etdiyimiz bu ayə və hədislər zəkatın fərzliyinə, vacib olmasına dəlalət edir. Həmçinin zəkat verməyənləri hədələyən, cəhənnəm əzabı ilə qorxulan ayə və hədislər də mövcuddur. Bunun özü də zəkatın fərz olmasına dəlalət edir. Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur: "Vəllezîne yaknizûne zəhəbə vəl-fuddətə və lə yunfiqûnəhə fî səbîlilləh fəbəşşirhum bi'əzâbin əlîm. Yevme yuhmə əleyhə fî nâri cəhənnəmə fətukvə bihə cibâhuhum və cunûbuhum və zuhûruhum. Hâzə mə kənəztum li anfusikum fəzûqû mə kuntum təknizûn." Qızıl gümüş yığıb, onları Allah yolunda sərf etməyənləri ağırlı, acılı bir əzabla müjdələ. O gün bu yığdıqları sərvətlər cəhənnəm odunda qızdırılacaq və bununla onların alınlarına, böyürlərinə və kürəklərinə damğa vurulacaq və onlara "Budur özünüz üçün yığdıqlarınız, elə isə dadın yığdıqlarınızı" deyiləcəkdir. Əbu Hüreyrə radiyallahu anh rivayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir: "Qızılı və ya gümüşü olub onların haqqlarını verməyən elə bir şəxs yoxdur ki, qiyamət günü həmin qızıl və ya gümüş qalaq-qalaq yığılıb, sonra da cəhənnəm odunda qızdırılıb, həmin adamların böyürlərinə, alınlarına və benlərinə damğa vurulmasın." Yəni Əbu Hüreyrə radiyallahu anh rivayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir: "Kim Allahın ona bəxş etdiyi var dövlətin zəkatını vermirsə, qiyamət günü o var dövlət başının tükü tökülmüş, gözlərinin də üstündə iki qara xalı olan ilana çevrilib, onun boynuna sarılacaq və ağzının hər iki tərəfindən yapışaraq deyəcəkdir: Mən sənin var dövlətinəm, mən sənin xəzinənəm." Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm bu ayəni oxudu. Al-İmran surəsinin 180-ci ayəsi. Allahın öz lütfündən bəxş etdiyini xərcləməyə xəstlik edənlər elə güman etməsinlər ki, bu onların xeyrinədir. Əksinə, bu onlar üçün pisdir. Onların xəstlik etdikləri şey qiyamət günü boyunlarına dolanacaqdır.
Göylərin və yerin mirası Allaha məxsusdur. Allah nə etdiklərinizdən xəbərdardır. Hədisi Buxari rəvayət etmişdir. Bütün bu dəlillər də onu göstərir ki, zəkatı tərk edənləri şiddətli bir əzab gözləyir. Bu da özü zəkatın fərz olmasına dəlalət edir. Əziz qardaşlarım, zəkat verməyin müsəlman cəmiyyəti üçün böyük faydaları vardır. Onların bəzilərini xatırladaq. Zəkat kasıblar üçün bir təsəllidir. Kasıblar üçün bir təsəllidir. Çünki zəkat kasıb müsəlmanlara varlı qardaşları tərəfindən verilən bir yardımdır. Bu yardım verildikcə onlar da təsəlli tapırlar. Həmçinin zəkat müsəlman cəmiyyətində varlı ilə kasıb arasında məhəbbət, sevgi və birlik yaradır və o birliyi gücləndirir. Çünki insanın nəfsi ona yaxşılıq edən kimsəni sevməyə yönəlmişdir. Odur ki, varlılar öz zəkatlarını kasıblara verdikcə həmin insanları sevməyə başlayırlar. Və varlılarla kasıblar arasında sevgi və birlik güclənir. Ha belə zəkat insanın malını xoşa gəlməz hallardan qoruyur və onun xeyir bərəkətini artırır. Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərinin birində buyurur, mal dövlətinizi zəkat verməklə qoruyun. Zəkat verməklə sən mal dövlətini qoruyursan. Həmçinin zəkat insanın həm malını, həm də özünü pisliklərdən təmizləyir. Mala gəldikdə zəkat onun bütün pisliklərdən, haramlardan təmizləyir. Allah subhanahu wa ta'ala Quran-ı Kerimdə buyurur, Xuz min əmvalihim sədəqətən tutahhiruhum və tüzəkkihim bihə. Onların mallarından sədəqə götür ki, bununla onları fərq edib təmizə çıxarasan. İnsanın özünə gəldikdə isə zəkat onu paxıllıqdan və xəsislikdən təmizləyir. Həmçinin insanın qəlbini bütün şübhələrdən və şeytanın vəsvəsələrindən təmizləyir zəkat. Çünki şeytan insanın qəlbinə kasıblıqla vəsvəsə edir. Yəni şeytan vəsvəsə edir ki, əgər zəkat versən, sədəqə versən, kasıblayacaqsan və malın azalacaq. Allah Subhanahu taala bu barədə Quran-ı Kərimdə buyurur: "Əş-şeytanu yaidukumul faqra və ya'murukum bil fəhşai və Allahu yaidukum mağfiratan minhu və fadlan və Allahu vasi'un alim." Şeytan sizi yoxsulluqla qorxudur və yaramaz işlər görməyi əmr edir. Allah isə sizə öz tərəfindən bağışlanma və mərhəmət olacağını vəd edir. Allah hər şeyi əhatə edəndir, biləndir. Əziz qardaşlarım, zəkatın faydaları çoxdur, amma onları saymaqla qurtara bilmərik. Həmçinin zəkat verməməyin cəmiyyət üçün zərərləri də vardır. Zəkat verməsə bir qövm, bu qövmə Allah subhanahu taala yağmur indirmir, bərəkət nazil etmir. O yağan yağışlar isə yalnız o heyvanlar üçündür ki, heyvanlar bu ondan qidalansınlar. Heyvanlar olmasaydı, heç o da yağmazdır. Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərindən birində buyurur ki, əgər hər hansı bir millət, bir qövm mallarının zəkatını verməzsə, mütləq göydən yağışlar kəsilər. Əgər heyvanlar olmasaydı, bir damla belə yağış inməzdir. Allah subhanahu taala istəyirəm ki bizi zəkat verən insanlardan etsin. Amin. Aqulu qawli haza və astəğfirullah li və lakum min sair muslimin min kulli zəm. Fəstəğfiruh və tub ilayh. İnnehu huval gafurur rahim. Elhamdülillah hamdan kəsiran tayyiban mubarakan fi كما يحب ربنا ويرضى وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. Əziz qardaşlarım, zəkat malı 4 qismə bölünür. Zəkat malı 4 qismə bölünür. Mal qaradan çıxarılan zəkatlar, bitkilərdən çıxarılan zəkatlar, qızıl və gümüşdən çıxarılan zəkat, bir də ticarət malından çıxarılan zəkat. Bu 4 qismindən çıxarılacaq zəkatın miqdarını qısa olaraq qeyd edəcəm. Çünki bunun barəsində böyük ciddi kitablar yazılıb. Bu xütbədə onu əhatə eləmək mümkün deyildir. Qısa olaraq onları qeyd edəcəm. Birinci, mal qaranın zəkatıdır. Mal qaranın zəkatı. Dəvə 5-ə çatar, kiminsə dəvəsi 5 olarsa və 5-dən artıq olarsa, artıq həmin insan bundan zəkat çıxarmalıdır. Və getdikcə çoxaldıqca onun miqdarı da dəyişir. Və bu barədə də geniş məlumat üçün kitablara müraciət eləmək lazımdır.
öküz, inek bu tipli heyvanlardan 30'a çatarsa onun miqdarı və 30'dan daha yuxarı olarsa, artıq həmin insanlar ondan zəkat çıxarmağa başlamalıdır. Həmçinin qoyunun miqdarı 40 və daha yuxarı olarsa, həmin qoyun saxlayan insan ondan başlamalıdır, sayıya uyğun olaraq da zəkat çıxarmağa. İkinci, bitkilərin zəkatıdır. İnsanların əksəriyyəti bundan xəbərsizdirlər. Görürsən, rayon yerlərində heç kim zəkatını vermir və quraqlıqlar baş verir. Bu nəyin səbəbidir? Zəkatlarını vermədiklərinə görə və onu bilmədiklərinə görə. Bitkilərin zəkatı isə iki qismə bölünür. Yağış suyu, çay və təbii sularla öz başına suvarılan bitkilər. Əgər sən əziyyət çəkmirsənsə və bunlar öz başına suvarılırsa, yığım zamanı həmin məhsulun onda biri zəkat verilməlidir. Həmin məhsulun onda biri zəkat verilməlidir. İkinci qisimlər isə sahibi tərəfindən onun əziyyət çəkdiyi ilə, onun əziyyəti ilə suvarılan bitkilərdir. Bu bitkilərin isə yığım zamanı 20-dən birini zəkat verməlisən. Bir şey də qeyd edək ki, 612 kg və ondan artıq miqdarda olan bitkilərdən zəkat verilir. Bundan az miqdarda olduqda isə zəkat düşmür. Həmçinin bitkilərin zəkatı yalnız bir dəfə verilir. O da yığım vaxtı. Allah Subhanahu taala Quran kəndə buyurur: "Kulu min semerihi izə əsmara və ətu haqqahu yevmə hasadi və lə tusrifu." Var verdiyi zaman onların meyvəsindən yeyin. Yığım günü zəkatını verin. Lakin israf etməyin. Bir şey də qeyd edək ki, tərəvəz və saxlanılması mümkün olmayan meyvələrdən zəkat verilmir. Üçüncü qisim qızıl və gümüşün zəkatıdır. Qızılın miqdarı 85 qrama çatarsa, artıq 85 və 85-dən çox olan miqdarda, o miqdarda qızıl çatarsa, həmin o miqdarın, həmin vaxtın üstündən bir il keçdikdən sonra bir ilin tamamında ümumi miqdarın 2,5% zəkat verilməlidir. Gümüşdə isə 595 qramdır. Əgər gümüşün miqdarı 595 qrama çatarsa, həmin günün üstündən bir il keçdikdən sonra ümumi miqdarın 2,5% zəkat verilməlidir. Bundan az miqdarda olduqda isə nə gümüşə, nə də qızla zəkat verilmir. Dördüncü isə ticarət malının zəkatıdır. Bir çox alimlər ümumi dəlillərə əsaslanaraq ticarət malından zəkat verməyi vacib hesab edirlər. Ticarət malının zəkatı da qızıl gümüş kimi bir ilin tamamında verilməlidir. Əgər 85 ticarət malının miqdarı 85 qram qızıl dəyərindədirsə, bir il keçdikdən sonra həmin bir ilin tamamında həmin ticarət malının ümumi dəyərinin 2,5% zəkat verilməlidir. Əziz qardaşlarım, zəkat kimlərə verilməlidir? Zəkat verilən insanlar da 8 qismə bölünür. Yoxsul, miskin, zəkatı yığıb paylayan, ürəyi İslama isinişib bağlanan, azad ediləcək köylə, borclu olan, Allah yolunda cihad edən, pulu qurtarıb yolda qalan müsafir. Allah Subhanahu taala Tövbə surəsinin 60-cı ayəsində buyurur: "İnnəməs sədaqatu lil fuqara'i vəl məsəkinə vəl amilinə aleyhə vəl müəlləfəti qulubuhum və fir riqabi vəl müqariminə və fi səbilillah və ibnis səbil fəridatan min Allah və Allah alimun hakim." Zəkatlar Allah tərəfindən bir fərz olaraq yalnız yoxsullara, kasıblara, onu yığıb paylayanlara, qəlbləri İslam dininə isinişdiriləcək kimsələrə, köylələrin azad olunmasına, borclulara, Allah yolunda cihad edənlərə və müsafirlərə məxsusdur. Allah biləndir, hikmət sahibidir. Allah Subhanahu taala istəyirəm ki, bizləri onun əmrlərini layiqincə yerinə yetirən müsəlmanlardan etsin. Amin. Yə bəmu rəhiməkumullah, ənə əhsənə hədisi kəlamullah və xayrəl hüdə hədi Muhammedin sallallahu aleyhi və səlləm وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار وعليكم بجماعة المسلمين فإن يد الله مع الجماعة ومن شذ شذ في النار صلوا رحمكم الله على نبينا محمد صلى الله عليه وسلم امتثالا لأمر ربكم حيث يقول إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما اللهم صل على محمد وعلى آل محمد
كما صليت على إبراهيم وعلى آل إبراهيم إنك حميد مجيد. وارض اللهم عن خلفاء الراشدين أبي بكر وعمر وعثمان وعلي وعن سائر أصحابه أجمعين. اللهم أعز الإسلام والمسلمين. اللهم أعز الإسلام والمسلمين. اللهم أعز الإسلام والمسلمين. وأذل الشرك والمشركين. دمر أعداءك أعداء الدين. وانصر عبادك الموحدين. اللهم أصلح لنا ديننا الذي هو عصمة أمرنا. وأصلح لنا آخرتنا التي فيها معادنا. وأصلح لنا دنيانا التي فيها معاشنا. واجعل الحياة زيادة لنا في كل خير. والموت راحة لنا من كل شر. ربنا ظلمنا أنفسنا وإن لم تغفر لنا وترحمنا لنكونن من الخاسرين. ربنا لا تزغ قلوبنا بعد إذ هديتنا وهب لنا من لدنك رحمة إنك أنت الوهاب. ربنا آتنا في الدنيا حسنة وفي الآخرة حسنة وقنا عذاب النار. عباد الله، إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون. ولذكر الله أكبر، والله يعلم ما تصنعون.